Azərbaycan işğal altında olan Dağlıq Qarabağ bölgəsində 2 erməni əsgər yaralanıb. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Məlumata görə əsgərlər güllə yarası alıb. Bunun hansı şəraitdə baş verməsi bilinmir. Hadisənin səbəbi araşdırılır. Yanvarın 24-də bir qrup AXCP üzvü Bakının Nizami küçəsində etiraz aksiyası keçirib. Anius Az xəbər verir ki, aksiya iştirakçıları yanvarın 12-də polisə müqavimətdə ittiham olunaraq 30 gün müddətinə həbs edilən AXCP üzvü Zamin Salayevin həbsinə və həbsdən sonra polis bölməsində işgəncələrə məruz qalmasına etiraz edib. Təşkil edilən aksiyanın qarşısı polis tərəfindən alınıb. Daxili İşlər Nazirliyi isə bildirir ki, Zamin Salayevin həbsi siyasi xarakter daşımır və ona nə həbs zamanı, nə də saxlanma yerində işgəncə verilməyib. Sabunçu rayon məhkəməsində 10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovun apellyasiya məhkəməsi keçirilib. Məhkəmə Tovuz rayon məhkəməsinin 2 aylıq həbs qətimkan tədbiri qərarını qüvvədə saxlayıb. Məhkəmə prosesindən çıxan İlkin Süleymanovun vəkili Əlibaba Rızayev bildirib ki, İlkin Süleymanovun bədənində işgəncə izləri var və o məhkəmədəki çıxışında bildirib ki, cinayətə ağır işgəncələrdən sonra boynuna almalı olub. Baş prokurorluq isə bildirir ki, istintaq zamanı İlkin Süleymanova işgəncə verilməsi barədə fikirlər həqiqəti əks etdirmir. Məşhur Britaniya şahzadəsi Diana'nın anası ilə əlaqələrinə dair gözlənilməz məqamlar üzə çıxıb. Belə ki, Diana və Dodi Fayed'in münasibətləri barədə çəkilmiş sənədli film Kanal 4-də yayımlananda şahzadənin anası hamını şoka salaraq onu fahişə adlandırıb. Bu hadisəni şahzadə Uyelsin keçmiş xidmətçisi Paul Beryl Diana ilə anası arasında telefon danışığını eşitdikdən sonra paylaşıb.